Bəzən düşünürəm, görən hər şey ilə başladığımız xoş xatirə kimi bitə bilərdimi? Həmin gün onu unutmam mümkün deyil. İstiqvamızda şirin balamızla oturub mehribancılıqla söhbətləşirdik. Birdən TV-dəki elan. Müdafiə Nazirliyinin məlumatı ilə buraxılışımıza başlayaq. Deməli, Müdafiə Nazirliyi vətəndaşlardan daxil olan çox saylı müraciətləri nəzərə alaraq, silahlı qüvvələrdə müddətdən artıq həqiqi hərbi xidmətə qəbulla bağlı elan verib. Elanda bildirilir ki, müddətdən artıq həqiqi hərbi xidmətə könüllü daxil olmaq arzusunda olan hərbi vəzifəlilər, hərbi xidmət keçmək istədikləri hərbi hissələrin komandanlığına və ya silahlı qüvvələrin təlim və tədris mərkəzinə müraciət edə bilərlər. Oldu. Səni məndən alan, səni bizdən alan, vətəni qorumaq üçün isti yuvadan soyuq qanlı davaya yola salan. Hələ də unutmuram gözlərinin baxışını, o anda mənlə necə isticə son vidalaşmanı. Sanki bilirdin geriyə dönməyəcəyini. Məndən gözlərindəki ümid də istəyirdin, oğlumuzu tək büyüdəcəyimi. Vətənə olan əvəzsiz sevginlə, bizə olan sonsuz sevgin qarşı-qarşıya durmuşdu üzündəki qəhərli ifadəndə. Bilmirəm ki, bəlkə də o ana dönə bilsəm, nələri yenidən yaşamaq istərəm. Bəlkə də daha bərk qucaqlayıb, getmə, deyərəm. Bəlkə də get, amma bizlə vidalaşma, biz də yanına gələrik, deyərəm. Bilirəm ki, gedəndən sonra çox şey yaşadın orada. Orada da, yəqin, ağlından çıxmırdı. Əskər yoldaşlarına bizi sevgimizdən, gözəl balamızdan danışırdın. Oğlumuz hər gün sual edəndə, atam nə vaxt gələcək evimizə? Ona deyirdim, borcunu yerinə yetirdikdə, ya bu evimizə, ya da başqa evimizə gedib, o bizim gəlişimizi gözləyəcək. Dostların da yəqin yaxınlarından, sevdiklərindən ayrı düşmüşlər. Onların da ailəsinə səbirlə gözləməyi dua edirdim. Dua demişkən, hər gün məscidə gedib sənin sağ-salama dönmənə dua edirdim. Son dəfə getdikdə, sanki içimdə bir his məni arzularına çataraq dönməni diləyim istədi. Sanki o zaman düz qarşımda dayandın. Məni çox sevdiyini, oğlumuza yaxşı baxacağını bilirsən, dedi. Mənsə Rəbbimdən səni və bütün əsgərlərimizi qorusun və arzuları çin olsun, dilədim. Xoşbəxt ailəmiz, oğlumuz şəkil çəkirdi. Xəyalımda o şəkili sənlə bölüşdü. Sən də evə dönmüşdün. Afərin oğlum. Bayrağımızı daha böyük və atributlarımızla birgə ətraflı çək dedin. Bu xəyallarla xoş günlərimiz daha çox olacağını düşünürdün. Geri qaytarılmış torpaqlara bizi aparacağını belə xəyal edirdim.
burada səni əbədi mənzilində ziyarətə gələrkən dostunu tanıdıq. Oğlumuza necə şücayətlə döyüşlərdəki fədakarlığından danışır. Vətənimizi yağı düşmənin əlindən son damla qanına qədər verərək müdafiə etdiyini anladırdı. Hər səmdən danışanda oğlumuz bircə söz deyir. Ana, necə ki atamdan hər kəsin yanında öyünərək qürurla danışıram. Söz verirəm ki, mənim də övladlarım məndən danışacaqlar. Qürurla, izzətlə atam kimi yaddaşlarda qalmaq istərəm. Mətanət və hörmətlə. O gün gəlib çatıb. Oğlumuz da vətənə borcunu yerinə yetirmək üçün gedir. İndi səni ziyarətə gələrkən üzündəki ifadə səni yola saldıqda çöhrəndəki ifadə ilə eyni idi. Sən ölməmisən, ölümsüzləşmisən. Şəhidlər ölmürlər. Sadəcə ana vətən uğrunda borclarını yerinə yetirir, əbədi mənzillərinə köçür. Vətən bayrağını sancdın lələyə, bir də dönməyəcək sevgim geriyə. Bilirəm, vətəndən ötə sevgi yox, şəhidlər ölməzdir, qəbirləri yox. Onların göz yaşına, onların ürəyinə, onların əllərinə ürəyinə, onların ürəyinə ürəyinə.
onlar hər an qəlbimizdə yaşayırlar və yaşayacaqlar. Yenə sizə təşəkkürümü bildirirəm. Mən yenə də mənim hələ böyük layihələrim də var, vətənpərvərliklə bağlı çox böyük layihələrim var. İnşallah onları da mən həyata keçirəcəm. Bu da mənə vətənim, vətənə olan sevgimdir. Çox sağ olun. Allah şəhidlərimizə də rəhmət edəsin. Allah sevgiyi şəhidlərimizə də rəhmət edəsin.